Uzun illər itkin kimi qeydiyyatda olan Füzuli rayon sakinlərinin taleyinə aydınlıq gətirilib. Gerbazın teleqrafa istinadən xəbər verir ki, aparılan araşdırmalar nəticəsində 33 il əvvəl itkin düşmüş 3 nəfərin nəşinin qalıqları müəyyən edilib. Məlumata görə Zaur İmamquluoğlu Sadıqov 1973-cü ildə Füzuli rayonunun İşıqlı kəndində anadan olub. O 1993-cü il iyulun 22-sində itkin düşmüşdü. Digər itkin şəxs Ələddin Həzioğlu Həziyev də 1973-cü ildə İşıqlı kəndində anadan olub. Onun 1993-cü il iyulun 2-sində itkin düşdüyü bildirilir. Rafiq Şakiroğlu Cəfərov isə 1973-cü ildə rayonun Aşağı Əbdürrəhmanlı kəndində anadan olub. O 1993-cü il avqustun 23-də itkin düşmüşdü. Bildirilir ki, hər üç şəxsin nəşinin qalıqları 15 may tarixində dəfn olunacaq. Qeyd edək ki, itkin düşmüş şəxslərin taleyinin araşdırılması istiqamətində müvafiq qurumlar tərəfindən işlər davam etdirilir.